Demək qızlar, səhər tezəndən durmuşam. Bugün Ramazanın birinci günüdür. Şöbəsin üçün hazırlayıram bunu. Hazırlayın. Demək qızlar, günü suladım, ona görə qoydum bura. Kartoflarımı soydum, indi doğrayım ki, yoldaşım gündür yeməyə hazır olsun. Kartof qızardacam, bir də kotlet eləyəcəm. Nəsə bu səfər marketdən aldığım kartof, bir çoxuna gəlmədi. Bəyimcə olmadı nəsə. Bizə bazar biraz uzaqdır deyə, ona görə hər dəfə getmək olmur da, marketdən alırıq. Marketdə ki, istədiyimiz keyfiyyətdə olmur. İndi doğru işlədən qızlar. Yumru düyümü qoymuşam qaynanağa. Qaynasın, pişsin. Noxudum hazırdır, bu zəlimdə. Mən həmişə noxud saxlayıram. Noxudum hazırdır. Və düyümü qoymuşam, düyü pişsin, qəşəng. Sonra doğranı bişirəcəyəm. Axşama nə varsınız, hər ilk günü bəlkə də, yəni rahat keçin mənə. Mən onsuz 13 yaşımdan bəri tuturam orucumu. Yoldaşım meyvədən yalnız alma yiyir. Çox istəyirdim ki, bütün meyvələrdən yesin, amma yalnız alma yiyir. İndi alma istədi, amma alma səhətən indi. Böyüdü ölçüsü. Buna uyğun kəsəcəm indi yerləşdirməyə. Bir hissəsini kəsmişəm. İndi o birisi hissəsini kəsəcəm. Deməli qızlar, süfrəmi hazırlayıram yavaş-yavaş. Deməli qızlar, iftara hazırlaşır, yavaş-yavaş şu şey yeməkləri çəkirəm mən də. Və küftə buzbaş pişirmişəm, bir də biraz kotletdən kartof qızartdım. Belə. Bizə noş, Allah bütün oruç tutanların orucunu qəbul eləsin. Deməli qızlar, iftarımızı elədik, qutardıq. Belə ortalıq iftardan sonra ortalıq belədir. Çaydanı qoydum. Belə. Qızlar, mənim şirniyyatla çox aram yoxdur. Ona görə özüm üçün 2 xurma qoydum. Biraz da halva qoydum belə.
Buranı da biraz sirke saldım, qablarımı yuyum. Sonra gidip film falan izləyərəm yəqin ki. Kızlar, dolmamı pükdüm. Bunu xaladenika qoyacağım. Biraz da pükdüm, qoydum sabah üçün pişsin. Belə.